10 gün daxilində Leyla Shklynskaya-nın indi ona Leyla deyirlər və əvvəl Leyla Shklynskaya xəstəxanası idi, indi Cavid Qurbanov xəstəxanası deyirlər. Adamdan 9 gündə 11 min manat alıblar və adam ölümcül halda xəstədir. Yenə də zəng edmişdilər, vəziyyət də çox axırdır. Yəni vurdum, duymaz, səyyə nazirlik. Və görürsünüz, buradan cavab gəlir. Bizim mə살adan cavab gəlir. Təbib. Siz bir xəstəni, bizsiz bir sağlam adamı, nasazlayan adamı götürüb siz xəstə edirsiniz. Və Leyla Şklinska xəstəxanasında adamı qolublar sanki. Özünüz maşın çağırın, özünüz aparın. Ölkənin ən müxtəlif yerlərindən bizə elə şikayətlər gəlir. Çatdıla bilmirik. Bəzilərini canlı bağlantı ilə bağlayırıq. Ölkələrdə ən müxtəlif hadisələr baş verir. Ona münasibət almaq, canlı yayımlar etmək, 50 dərəcə isti, YouTube-un bu trendi. Bütün bunların hamısı istirahətsiz çalışırıq. Mən artıq sağ olsun, hamsına da hamsına minnətdaram. Bütün dostlar, əksəriyyəti mərdədir ki, sənin yol olduğun hər halığında bəlli bir az istirahət elə, amma istirahət edə bilmir, əzizimuşdurlar. Çünki Bizim istirahət eləməyimiz mən mən bizim istirahət eləməyimizi tamaşaçıya hörməsizlik kimi qəbul eləyirəm çünki tamaşaçının bizim xəbəri necə tutduğunu görürəm. Yəni biz bir şikayət qoyuruq və bu 100 minə çatırsa 20 saatda. Və bu 18 saatda 70 min tamaşaçı buna baxırsa, o tamaşaçı bizi gözləyir deməkdir. Hələ biraz da yəni biraz da didinib yırtıram daha çox çalışmaq lazımdır ki, tamaşaçı o məsələdə məmnun qalsın. Amma bütün hallarda bizim çalışmalarımız yerində və qaydasındadır. Biz Titanic-in orkestri kimi şey gəldilər TikTok-da problem var. O bəzi icra hakimiyyəti başçıları, nazirlər indi bilirsiz nə edirlər? Paket deyilən bir şeylər çıxır. Nə bilmək, neçə 100 manat paket versən, alırsan, yarım saat, 60 dəqiqə, 90 dəqiqə vurursan tağdırsan, çünki bizdə heç nə quruculuq üzərində qurulmur axı. Bizim nazirlər niyə qurucu olsunlar ki? Bizim icra hakimiyyətinin başçıları niyə qurucu olsunlar? Gəl buğlar nar üstündədir, bunlar talançıdır da. Və sən bunları tənqid edəndə, bunlar öz yanında saxladıqları. Hər bir icra hakimiyyəti başçısının troll dəstəsi var, əziz izləyicilər. Mən dərli ilə sübutunla indi o haqqda danışacağam. Və bu icra hakimiyyəti başçıları və bu ə, deyək ki, nazirlər O qədər haramlıq və o qədər artıq gözünün ayağını görməməzdik bir döənəmi başlayıb ki, Azərbaycanda. Adamlar alırlar və adamlar heç bir kibir, təhlükəsizlik qorunmasından istifadə etmədən, heç bir hüquq mühafizə orqanının deyək ki, bir maneçiliyindən və mən tuturlar və mənim gedərlərimə media belə təsir eləyirəm. Heç hər şey hər kəs öz əlindən gələni elə, müstəqil internet televiziyası nə çeynədir bu ölkədə? 2 də 3 də. Bayaq Şahbazbey ilə danışırıq, Şahbaz Şahbazovla. Deyir ki, az qala adam yəni az qala sevindiyindən ağlayacaq. Nə yaxşıdir, internet televiziya kanalları var. Nə yaxşı siz varsınız, biz dərdimizi kimə deyərik? Bilirsinizmi kimdir Şahbaz Şahbazov? Ağir Əliyevin ən yaxınında olan adamdır. Aqil Əliyevin həkimi. Heydər Əliyevin ailəsinin içində olan adam, İlham Əliyevlə tanış olan adam, İlqar Əliyevin dostu. İlqar Əliyev bilirsizmi kimdir? Əziz təmasçılar, Aqil Əliyevin oğlu. Ona prezident İlham Əliyevin qardaşı da deyirlər. Yəni o çevrələrdə deyirlər ki, o qədər bir-birini çox istəyirlər. Bilirsinizmi Aqil Əliyevin başına nə oyun gətirilir bu ölkədə? Aqil Əliyev deyir Etibarnama verdiyi bir adamdan etibarnaməsini geri çağırır. Adam gəlir, onu məhkəməyə verir və məhkəmə Ağil Əliyevin oğluna, İlqar Əliyevə deyir ki, sən etibarnamanı geri çağıra bilməzsən. O hətta edirlər ki, sən fılan kəslə evlisən və ya evli deyilsən, tartışma ça aparırlar. Görün ölkədə hansı həddə qədər gəlmiş. Mənə tez-tez deyə tamaşaçılarımız. Sən Allahə ehtiyatlı ol. Bunların o qədər tulu var. Bunlar tulu verər, bunlar hər şeyi elətdirər, filan-falan, filan. Mən bu məsələdə Allahın təqdirinə inanırıq. Mən heç kimdən də belə fövqələrdə böyük və üstün xarakterli bir adam falan deyiləm. Öz işimdə gedərəm, öz işimdə gələrəm. Heç bir mühafizəçilərimiz yox, zaten mühafizəsi deyəndə biz gülərik. Sürücümüz yox bizim, biz özümüz öz arabamızı idarə edəyərik. Saat 2'de giderik, ve 3'de giderik, bəzən 4'te giderik, bəzən 5'de giderik. Yani belə normal öz hayatımızı yaşayan adamlar. Ama bayağı cellabattan gelen saat 5 efirimizde, yoxsa 3 efirimizde Elnur Şükürovna burada oturan Bəhruz Əliyevin danışdıqları şeyler gerçekten dəhşet. Eyaletlerde adamlara deyirlər ki, biz bir narkomana, Pul verərik. Ölçən narkoman eliyiplər axı, belirlər. Biz də birinin narkomana pul verərik. Səni qıtır-qıtır dorğadarıq. İtirərik. Həmin o narkomanı da içəridə bəybalası kimi saxlayar. Təsəvvür edirsinizmi? Azərbaycanı idarə edənlər. Təsəvvür edirsiniz? Lokiyədə nə baş verir? Orda hər gün intihar edən qazelər var. Üsyan bayrağını qaldıran polkovniklər var. Mən bu gün o polkovniklərə e, bizim imkanımız olmadı canlı yayına onları verməyə və onlar da bizə söz verdilər. E, Elnur Məmmədov sonra canlı yayına gəlmədilər və sonra da getdilər mətbuat konfransı keçirdilər. Allah özlərinin işlərindən özlərinə xeyir versin. Amma bir polkovnik üsyanı var, öçədi. <laughs> bir polkovnik gəl dağı verdi, müəllim burdan danışdı, yer yerindən oynadı. Burdan Elnur Məmmədov danışır, yer yerindən oynayır. Biz sürət işləyirik Azərbaycanda. Mən artıq dəyərlilə tamaşaçılarımız bilir, mən bu məsələlərin hamısını bir e, həm də, eee, bilirsiniz, e, farkları yan-yana qoyaraq müzakirə etməyi sevirəm. Çünki salamlayıram Zirehli Qural, Zirehin izləyiciləri, abunecilərindir. Bizim zirehimiz odur. Sadik Kərimov salamlayıram burdan. Zirehimiz odur bizim. Bəli, zirehimiz bizsizsiz Sadik bəylər, Sadik Kərimov. Dostlarımızdır, 210 min tamaşaçımızdır. Amma bilmirəm, daha fəal və daha aktiv olmaq lazımdır. Çünki mən TikTok-da da demişdim. Xeyirlə şərh döyüşür. Biz xeyri təmsil edənlərik. Xeyirin yanındayıq. Daha doğru olması üçün deyim ki, biz eləzən eləyirik ki, xeyrin yanındayıq. Bəlkə birilər bizi şərlə bilir. Tənqid etdiyimiz adamlar bizə qəzərlidir. Onlar pullar xərcləyir, paralar xərcləyir, əllərindən gələrini eləyirlər, amanlə səliyək. Bəlkə elə adamlar da var ki, var. Biz hər zaman şərin qarşısında olacağıq. Xeyir nə şərl döyüşür? Xeyirin heç nəyi yoxdur. Şərin hər şeyi var pulu var, parası var, troll dəstələri var. Və biz bütün bu döyüşün içərisində bəzən məsələ qarşılaşıram, bu məsələlər mütləq deməliyəm. Vətəndaş zəng edir, vətəndaş yazır, vətəndaş dərdini çəkib sənə göndərir. Bu günlərdə belə birisindən qarşılaşmışıq, o zaman da var idi. Vətəndaş dayanmur, əzizəm, çaşdırır. Birdə, birdə, birdə. İnanın, saat 12:00, 1, 2 zəng gedir sənə. Götürürsən telefonunu. Nədir? Bəs bizdə nə bilin pişik burdan qarşıda. A, qurban olum deyirəm isə. Saata baxırsam, nə isə danışır, deyil, danışır, deyil. İnsanlıq da bizdə, ətdən, kəmikdənik. Baxırıq bu bizə video göndərib, götürürük bunun videosunu, veririk. Sabrabadın icra hakimətinin başçısı Qəhrəman Siraqəddin, Siraqəddin. Siraqəddin bizim mövzumuzun bu gün baş qəhrəmanıdır. Və siz diqqət eləyin əziz tamaşaçılar, prezidentə nə qədər prezidentə işvirlənik edəcəksə sözünün sahibi həmin o Siraqəddindir. DHM harda deyib, nə deyib, kimə deyib. Pis tamaşaçının ağlıya ağlıya dedi Mənim çox ağır vəziyyətimdir. Mən intihar edəcəm. Mən tüküşmüşəm həyata. Əvəz müəllim, mən sizə inanıram. Mən səbəl bağlayıram. Verilir videonu. Üstündən olsa keçmir. On saat nədir? 1 saat. 1 saat keçmir. 1 saat keçmir üstündən. Eyni adam, eyni həyəcanla, eyni həvəslə, eyni coşğu ilə Əgliyir, yalvarır, yaxarır, ata məşdən çıxardacaqlar, ana məşdən çıxardacaqlar, öləcəm, öldürəcəm, amma videonu silin. Belə şeylər olmur Azərbaycan çaşdır. <laughs> bizə ciddiyyəti qazandıran da sizsiz. Siz. Bizi ciddi bir pozisiyona oturdandan da sizsiz. Siz. Bizi bu dövlət ərkānının yanında hörmətli qılan da sizsiz. Hörmətsizlik elətdirənin də sizsiz. Siz. siz bizə çox hörmət elədiyinizə görə bəziləri qorxur bizə hörmət eləyir. Yəni bütün bu bunun hamısı üzvi sürətdədir. Siz mənə videonu gecə saat 2-yə qoydurub gecə saat 3-də çıxarda bilməzsiniz. Və bunu siz öyrənin. Bu, bu belə də olmalıdır. Mən bunu dəfələrlə demişəm. Belə olduqda biz məcbur olacağıq, mətbuatlaşdırma gətirəcəyik, sərtləşmə qoyacağıq. Anlada bildinmi? Yəni e, pasport istəyəcək, deyəcək, yox ərizə göndərin, nə bilim bu nə eləyin. Əvvəlcə bu şərtlərə pula nə etsə var ki? <laughs> Sizin problemi bizə göndərirsiniz, biz də bunu veririk. Mən bunu ümumən deyirəm və hər kəs bunu bilsin. Qural TV resursundan video çıxarmır. Tez qələdə bir məsələ olmadıqca. Fövqə qələdə elə hallar bəzən olur ki, insan Yəni baxırsan, duruma görə baxırsan, dəyərləndirirsən, hər tərəf gəlir, o da razıdır, bu da razıdır və içəridə bir problem olur, bəzən ailə məsələsi olur, kimsə gəlir ailə məsələsindən danışır, o məsələlər xarici. Və biz bu dəfə əsasən mən əslində ömürlüklərdən də danışacağam, həbsçilər, ömürlük məhbuslar ciddi bir problemdir. Mən onlardan danışacağam, ona siz söz verirəm. Amma bu gün konun bir az fərqlidir. Deməli, icra hakimiyyəti başçılarının bir tru dəstələrini müşahidə etmişik. Ölkədə mən bunu zaman-zaman deyirəm, amma ölkədə bir icra hakimiyyəti başçılarının bir kultu var. Bir ağırlığı var. Baxın Cəllabatda nələr baş verir? Cəllabat bir köməkçinin, bir prezident köməkçisinin inhisarında və əsarətində qalır. Həncür həda qorxu gəlirlər. İnsanların ailələrinə dilişirlər. Bax, Elnurun dörd qardaşının dördündə orada, burada incidirlər. Adam bizə indi bir səbəh verəcəm onu. Vətəndaşı, bir vətəndaşı e, deməli 100 min manat məhkəməyə verib cərmələdir icra baş. 30 min manat birini cərmələdir. İcra hakimiyyətləri Elə bir sistem qrupları ki, ölkənin daxilində kim harda danışmaq istəyirsə, etiraz edə bilirsə e, bundan qa qaça bilmirlər. Adamları cərmələdirlər, adamları məhkəməyə verirlər. Mən hörmətli baş prokurordandan soruşuram, Camran Əliyev, gəldi o günü medianı hardansa, mediada belə axırın axır kimi bir şey, elə nəxəri dolduran kimi, elə buralarda axırlar, gedirlər, nəxər kimi dolurlar. Bunları apardılar, doldurdular bu media ya rəyifretlərini, eee, korrupsiyaya qarşı mübarizə idarəsinin binasında. Orda bir prokuror gəldi, bir çıxış elədi. Amma, "sən demə, sosial media böyük bir gerçəkliyimiz, bunlar sosial media ilə işləməli imiş. Niyə icra hakimiyyəti başçılarına ıı, təpki göstərmirsiniz?" Hörmətli baş prokuror, hörmətli ölkəni idarə edənlər, eləcə də prezident İlham Əliyev Yəbəcə xəbər yoxdur. Bəlkə də doğrudan da xəbər yoxdur. Mən məsələn mən inanıram ki, bu günlərdə krizislərin birinin nəticəsində mən əmin oldum ki, prezidentə yanlış informasiya verirlər. Çünki taxılın qıtlığının yarandığı ortada ərzaqlıq buğdanın qıtlığı yarandığı ortada iqtisadiyyat nazirinin hər gün dalba-dal çörəkciləri və dəyirmançıları çağırıb iqtisadiyyat nazirliyində 3 manata qədər aram aram usul usul çörəyin qiymətini qaldırın dediyi. Orta da biz gedirik yağın qiymətinin və çörəyin qiymətinin artdığını özümüz görürük. Cibimizdən pul çıxarıb 16 manatlıq yağa 35 manat verib alırıq, 36 manat. Prezident Başqalda deyir ki, taxılda bir problem yoxdur. Nə dəcəba? Niyə? İqtisadi Naziri, güman ki, çörəkdən məsul olan adamlar bu söz söhbətlərin qarşılığında hesabat veriblər ki, hər şey var. E, bu gün beş qəpik qatlı çörək var mı hər şey? Axı bu nazirlər otaqlarında sentyabra qədər un ehtiyatının olduğunu deyirlər, bunu mən bilirəm. O zaman Və bu sentyabrın ortalarında və sentyabrın əvvəlində bu qıtlığı olarsa, bəs sizə prezident çağıran nə deyəcəksiniz o zaman? Bu 15 gün içində problemi həll eləməyisinizmi istəyirsiniz? Belə bir apar toparlıq olurmu? Ona görə deyirəm ki, ona görə deyirəm ki, icra hakimiyyəti başçılarının rayonlarda etdikləri və yaratdıqları istibdad rejimlərindən gərəkdir ki, köşkə rəhbərlərinə xəbər olsun. Bu mən bunu hardan bilirəm? Baxın, son hadisələrdə bizə Xırdaba, o Xırdaxanın şəhid anası məndən inciyib, o gün mənə yazıb. Əvəz müəllim biz sizə inandıq, biz sizə nə bileyim, müsahibə verdik. Heç bir şey də həll olunmadı. Əziz həmsuşlar, siz məndən onu da gözləməyin ha. Yeri gəlmiş ki deyək, yəni deyək, şəhsi şunda kəsək ki, Xırmanda yavalaşmır. Yəni siz mənə müraciət edirsiniz, Mən sizin tərcumanınız oluram. Sizin dediyinizi ictimaiyyətləşdirirəm. Əziz tamaşaçılar, məni ictimaiyyətləşdirməkdən başqa heç bir görəvim yoxdur, onu biləsiz. Dövlət orqanı deyilik, dövlət nümayəndəsi deyilik. Biz sadəcə olaraq doğru-dürüst şəkildə sizin hisslərinizi, sizin sözlərinizi tərif etmədən sizdən alıb, daha doğrusu, siz bizə verdiyiniz informasiyanı bir cəmiyyətə veririk reaksiyalar olur. Biz baxımlı kanalıq, ciddi qəbul edirlər bizi, etibarlı mənbə kimi qəbul edirlər. Və təbii ki, ciddi və etibarlı obyektiv mənbə olmaq o zaman problemlərin həllinə yardımcı olur. Reaksiya olur. Məsələn, Saqlı rayonunun Minbaşı kəndindən bir e, şikayət səsləndirmişdim. 13 dəqiqəlik bir səs yazısı Qurban Məmmədova Məmmədliyə təşəkkür edirəm. Onu eyni ilə götürdü Azərferidomda böyük bir şəkildə şərh elədi. Pənah Şeyinə təşəkkür edirəm. Eyni o problemi həsr olunan bir status paylaşdı. Mən eşitdim ki, minbaşıya, o ailəyə, minbaşı kəndinə icra başçısı, hüquq mühafizə orqanları, insanlar düzmü deyirəm, axın axın axıb la. Niyə? Çünki bu informasiya mənbəyinə və informasiyaya hörmət eləmək Ama siz məndən. Yox, mən Əbə Zeynalliyə danışacağam. O da danışan ki, mənim problemim hələ onunca elə bir şey yoxdur. Heç bir zaman elə bir öhdəçilikdə götürmürəm, götürmürük. Xural da o gücdə deyil. Əsla elədə düşməyin ama. Xırda xanımın biz, əziz tamaşaçılar, şikayətlərini verdik və Xırda xanım mənə zəng elədi axşam. Hönkür, hönkür ağlayır şəhid anası. Əvvəlcə dedi, bunu çıxartmaq olar mı? dedim, yox, videonu olmaz. Yaxşı, o zaman məni söyürlər axı. Bizi söyürlər axı. Yaxınlar var, qonşular var. Biz barmağımızı tişlədik və mən dərhal uşaqlar da, biz də dərhal xırda bir monitorinq apardıq. Heç kim xırda xanımı söymür. Xırda xanım bizsiz kim söyürür, dəz üstünçə. Gəncə şəhər icra şöyrətinin başçısı Niyazi Bayram. Axır bir şəhid anasının oğlu üçün oğlundan sonra yaşamaq üçün ev üçün yırtılan, didinən bir şəhid anası üçün niyə söyüş söysün? Kim söyüş söyə bilər? Kim şəhid anasını söyə bilər, əziz dostlar? Bizim xalq söyməz. Düzdürmü? Mən də əmin oldum ki, baxanda dərhalda trolların və troll dəstələrinin dərhalda stili görünür. Biz şərhi bağladıq. Çox az edirik bunu Qural TV, amma biz şərəfi bağladıq o şəhidin və o şəhidin alasının xətrinə. Amma biz bildik ki, biz bildik ki, Gəncə şəhərinin icra hakimətinin başçısının Niyazi Bayramov Bayramovun iblisana bir troll dəstəsi var. Yaşı biz Xırdaxanımın haqqında bir balaca informasiya verəndə Gəncə şəhəri icra hakimiyyəti onun orada bir hüquq şöbəsi var. O, xəqani deyilən bir zat. Heç bir planı olmayan bir vərəqdə bizə bir e, fırıldaqvari bir cavab göndərdilər. Biz də o cavabı yayınladıq. Niyə sonra o ananın problemi ilə məşğul olmadılar? Hər bir icra hakimətində bu var ha. Hər bir Və Akif var. Bir Akif Quliyev ağdamda döyüşür. O da ordakı Vaqif Həsənovla döyüşür. Vaqif Həsənovun bir qardaşı orada, bir qardaşı burada, bir qardaşı orada. Option bir qardaşlıq krallığı qurublar Vəliyevlər kimi. O adamın bizdə informasiyası gedəndə yer yerindən oynayır. Mən hətta bu Sıraqəddin deyilən adam var, e, vətəndaşa məhkəmiyə verir 30 min manat. Bir vətəndaşı 30 min manat cərimələr. Cəlləbədin, e, Cəlləbətdə bir dayı var. Milli, ümilli day, dayı dayı. E, kərim Həsənovun dayısı var. Rahib Kərim Orta istədi qaydadır, adamları idarə eləyir, adamları məhkəməyə verir. Baxın, həmin ona gəldilər. Həmin baş prokurorun cuya sosial şəbəkələri qorumaq haqqında dedikləri mahnılar hara? Oxuduqları havalar hara? Bu icra başçıları hara? Beşə eləyə bilmirlər indi sosial şəbəkələrə ayaq uydurmaqdansa, dediklərimizi eşitməkdənsə Ətpurtla əməkdaşlıq etməkdən isə bu adamlar trol dəstələri yaradırlar, paketlər aldırırlar, pullar verirlər, deyirlər gedin orda adamlarısı. Niyazi Bayramov, Siraqəddin Cabbarov. Biz bunu hər iki e, o gün o dediyim bizim bir vətəndaş var idi, o da bizə bir video göndərmişdi və videonun arxasından bax həmin o Siraqəddin çıxmışdı. <coughs> Dünən bizə bir tamaşaçı gəlib, Əzizlər, <coughs> tanışır yani